Prezident İlham Əliyevin şərəfinə fəxri qarol dəstəsi düzülmüşdü. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanı Litva Respublikasının prezidenti Gitanas Nauseda və xanımı Diana Nausedeyeni qarşıladılar. Fəxri Qarol dəstəsinin rəisi Azərbaycan prezidentinə raport verdi. Jūs ekscelencija Azərbaycano Respublikos prezidente, Lietuvos kariuomenės garbės sargybos kuopa iškilmingai sutikimo ceremonija išrikiuota. Kuopos vadas majoras Stasiūnas. Azərbaycanın və Litvanın dövlət himləri səsləndirildi. Gerb!
Azərbaycan Prezidenti İlham Əliyev və Litva Prezidenti Gitanas Nauseda Fəxri Qarovul dəstəsinin qarşısından keçdilər. Nümayəndə heyəti Azərbaycan prezidentinə və birinci xanım Mehriban Əliyevaya, Azərbaycan nümayəndə heyətinin üzvləri isə Litva prezidentinə və xanımı Diana Nausidiyeniyə təqdim olundu. Sonra birgə foto çəkdirildi. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva xatirə kitabını imzaladılar.